Nizami Gəncəvi, az danışmağın gözəlliyi. Sözün də su kimi lətafəti var. Hər sözü az demək daha xoş olar. Bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. İnci tək sözlər seç, az danış, az den. Qoy az sözlərinlə dünya bəzənsin. Az sözün inci tək mənasız olmaz. Çox sözün kərpic tək qiyməti olmaz. Əsli təmiz olan saf mirvarilər suya və torpağa min bəzək vurar. Mədənlə dolsa da hər bir xəzinə, hər kiçik zərrəsi dərmandır yenə. Ürəyə oxşayan bir dəstə çiçək, 100 xırman otundan yaxşıdır gəlçək. Yüz ulduz yansa da göylərdə inan, günəşə baş əymək xoşdur onlardan. Göydə parlasa da nə qədər ulduz, günəşdir nur verən aləmə yalnız. Hər birinizə təşəkkür eləyirəm. Siz bu günləri Nizami Gəncəvinin hikmət xəzinəsindən ən gözəl, hikmətamiz şeiri olan həmin bu şeiri ifadə elədiniz. Biz artıq vurğu öyrəndik, hecanı öyrəndik, intonasiyanı öyrəndik, sözün ahəngini öyrəndik. Artıq mən görürəm ki, siz özünüz cümlədə məntiqi vurğunu tapmağa cürət göstərirsiniz. Hecaların birinin digərinə nisbətən qüvvətli olduğunu öyrənirsiniz və bunları getdikcə dərslərimizdə möhkəmləndirəcək. Siz özünüz artıq intonasiya ilə, vurğu ilə, emosiya ilə sözləri deyə biləcəksiniz.